Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda qarpız qabığından çox dadlı, ləzzətli, malmalat kimi mürəbbənin hazırlama qaydası olacaq. Mürəbbəni hazırlamaq üçün qalın qabıq qarpız götürmüşəm. Qarpızın qabığı nə qədər qalın olsa, mürəbbə bir o qədər gözəl alınır. Əvvəlcə qabığın içərisinin qırmızı hissəsini bu qaydada soyub götürürüm. Qırmızı hissədən azacıq saxlayıram ki, sonradan mürəbbənin rəngi daha gözəl olsun. Yaşıl hissəni isə nazik şəkildə soyub götürürəm. Yerdə qalanları eyni qaydada hazırlayıb başqa bir qabın içərisinə yığıram. Qabığın yaşıl hissəsini soyub çıxardıqdan sonra kubik şəklində doğrayıram. İstənilən formada, figurlu və yaxud da uzunsov şəkildə qarpız qabıqlarını doğrayıb mürəbbəni hazırlaya bilərsiniz. Qabıqların hamısını bu qaydada doğradıqdan sonra ləyənin içərisinə bir xörək qaşığı yarım soda əlavə edirəm. Üzərin örtəcək qədər adi soyuq su əlavə edib qarışdırıram. Qarpız qabıqları bu suyun içərisində ən azı 3 saat qalmalıdır. Sodalı suda qabıqlar 3 saat qaldıqdan sonra axar suyun altında təmiz-təmiz ən azı 3-4 dəfəyə yuyuram ki, sodası tam geçsin. Suyu süzdükdən sonra mütləq çəksin çəkirəm. 1 kilogram qarpızı pişirmək üçün 1 litr su götürmüşəm. Suyu ləyənə əlavə etdikdən sonra qabıqları da ləyənin içərisinə əlavə edib su qaynara düşəndən sonra 5 dəqiqə qaynadıram. Artıq qaynatmaq olmaz. Hərdən qarışdırıram ki, hər tərəfi eyni qaydada pişsin. 5 dəqiqə qaynadıqdan sonra suyun içərisindən qarpız qabıqlarını götürürəm. Qabıqları suyun içərisindən götürdükdən sonra ləyənə 1 kilo şəkər əlavə edirəm. Hərdən kəfqirlə qarışdırıb gözləyirəm ki, şəkər suyun içərisində tam həll olsun. Şirə qaynadıqda qaynayan şirənin içərisinə qarpız qabığını əlavə edib, qazın aşağı orta temperaturunda mürəbbəni pişirirəm. Qabığı yüksək temperaturda pişirmək olmaz. İçərisi tam bişməz, rəngi ağ qalar. Hərdən qarışdırıram ki, hər tərəfi eyni qaydada pişsin. Qabıqları şirəyə əlavə etdikdən yarım saat sonra ləyənin içərisinə bir paket vanil, bir çay qaşığı da mixək əlavə edirəm. Əgər mürəbbənin üzərinə kəf çıxarsa, mütləq kəfi yığmaq lazımdır. Para limonu əvvəlcədən doğramışam. Artıq gördüyünüz kimi mürəbbə pişənə yaxındır. İçərisinə para doğranmış limonu əlavə edib, 3-5 dəqiqədə qaynadıb ocaqdan götürəcəm. Əgər limon yoxdursa, onu çay qaşığının ucunda limon duzu ilə də əvəz edə bilərsiniz. Artıq gördüyünüz kimi mürəbbə bu qaydada qaynadıqda, şirəyə düşdükdə artıq ocaqdan götürmək olar. Tam bişməsini yoxlamaq üçün boşqaba azacıq əlavə edib şirəni yoxlaya bilərsiniz. Şirə birləşmirsə artıq hazırdır. Qarpız mürəbbəsini ocaqdan götürüb tam soyutduqdan sonra bankalara yığacağım. Görürsünüz, çox gözəl alınıb. Rəngi də, dadı da mükəmməldir. Dadı malmalatdan seçilmir. Gördüyünüz kimi asan üsulla
Çox dadlı, ləzzətli, gözəl görünüşlü mürəbbə hazırladıq. Sizə də bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın.